Mən Nərmin Məhərrəmova, 28 nömrəli tam orta məktəbin 10-cu sinif şagirdiyəm. Birinci qrupa hazırlaşıram və Göygöl Təhsil Mərkəzində təhsil almağa başlamışam. Kursumuzu Mən və O layihəsində sinif yoldaşım vasitəsilə tanıdım. Bir-birindən maraqlı layihələrdə iştirak edərək mənim üçün ən doğru seçimin Göygöl Təhsil Mərkəzi olduğuna qərar verdim. Təcrübəli müəllim kollektivi sayəsində dərslərə olan marağım daha da artdı. Dərsləri maraqlı keçmələri mövzuların daha yaxşı yadında qalmasına səbəb oldu. Sizi də Göygöl Təhsil Mərkəzinə dəvət edirəm. Uğura gedən yol Göygöl Təhsil Mərkəzindən keçir.